Paşinyana 2 saat vaxt verildi. Əks təqdirdə ən son xəbərlərdən xəbərdar olmaq üçün videonu bəyənib kanala abunə olub. Ermənistanın başnaziri Nikol Paşinyanın rəhbərlik etdiyi Mənim Addımım blokunun millət vəkillərinə 2 saat vaxt verilib. Publika az xəbər verir ki, etirazçılar deputatların müxalifətə keçmələrini tələb edir. Ərəb dəstəsinin komandiri Manvel Yegiyazaryan müxalifət qüvvələrinə qoşulacaq Mənim Addımım blokunun millət vəkillərinə müraciət edərək parlamentə gəlmələrini və onların təhlükəsizliyinə zəmanət verəcəklərini deyib. Əks təqdirdə Afrikaya qaçsalar da hər kəsi tapacağını və hesab verəcəyini vəd edib.